gəzdim, axtardım, bax, bütün bazarı. Tapanda da beləsini tapmaq lazımdır. Diqqətlə videoya baxın, sona qədər mən sizə hər bir şeyi göstərirəm. Qiyməti də superdir. Bax, qardaş, parıldığına bax, Zavodskoy, bax, bu rəngdə olur, bax, bənövşəyə çalan. Sonra Zavodskoy, tez-tez göstərim, bax, naklikaları, K yazısı, bax. Bax, görürsən, tez-tez göstərim. Arxaya gəl, arxasında da əsas məsələ, arxasındadır. Bax, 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 bax. Qardaş, zapaskasının üstünə vurmayıblar. Zapaskası belə, hələ üstünə vurulmayıb, ehtiyat təkəri belə. Gördün məzlum, 2019-un maşındır. Səni bunu Elvin qardaşın elə bir qiymətə verəcək ki, həqiqətən Bakıya 2016 qiymətinə oturacaq. Yəni, sən bu pula Bakıdan 2016-nın filterini ala bilərsən. Gəl, salonunu göstərək. Salonuna baxaq, 4 şişə qaldıran öz yerində, zolaq tanıma, bax, sayıram, zolaq tanıma, kör nöqtə, çarpışma önləyici, faranın tənzimlənməsi, güzgülərin avtomatik qatlanması, klimat kontrol, arxa görüntü kamerası, salon səliqəli, disk təkəri də üstündə can alır, bəh, ay can alan, çək, disk təkəri də üstündə, disk təkəri də üstündə. Neçəyə? Bu maşını əzim sənə super qiymətə verirəm. 9400-ə göndərirəm. Tez də çatır, maşallah olsun, 15 günə, 16 günə, iş gününə Bakıya çatır. Praktika olunandan sonra, yəni limana verildikdən sonra. Əlaqə nömrəmizdə 055-271-61-55. WhatsAppımız aktivdir. Buyurub sifariş verə bilərsiniz sizin etibarlı tərəfdaşınızdan.